Herba Medical Center. Yeganə klinikal ki bura, Allah sana sağlığı versin, Füzuli Hüsünov burada çalışır. Burada belə deyim də, dərman iyi gəlmir bu klinikadan. Yalnız bitki. İnşallah fitokluba da daxil olaq. Həyətində fitoklub var burada. Mən sizə göstəreyim. Allahın izni ilə. Bütün bitkilər hamısı qablaşdırılmış, hamısı təmiz, laboratoriyadan çıxmış. Gözəl sirkələr və s. çox şeylər indi mən sizə göstərəcəm içəridə inşallah. İlk öncə başlayaq kinoa çörəyindən. Artıq burada kinoa çörəkləri var. Tərkibi də bax burada yazılıb. Kəpəkli qara undur, kinoa toxumudur, çörək otudur, balatıdır və duzdur. Çox insanlarımız demək göz zəifliyindən əziyyət çəkir. Çox müraciət edirlər ki, biz nədən istifadə edək? Bax, fitoklubda burada inşallah zəfəran məzunu var. Gözəl bacımız, tərkibini deyə bilərsən insanlara? Zəfəranlı məzunun tərkibi baldır. Əsas mənbəyi zəfərandır. Güləm də var. Güləm də var və qaragilə meyvəsi var. Bəli. Və göz zəifliyi üçün də burada şərbət də var. Problemi yoxdur. Bundan da gəlib götür. Bir ədəd ondan götürürsünüz, bir ədəd də bundan istifadə edirsiniz. İnşallah gözlərinizin nuru artacaq. Mən dediyim dəmir ovotu burada var inşallah. Demək polipləri əritmək üçün içə bilərsiniz. İstifadə qaydası da burada üstündə yazılıb inşallah. Gəlib buradan götürə bilərsiniz. Burada bitkilər hamısı gözəl qablaşdırılıb. Baxın, hamısı təmiz. Mən nə istifadə edirəmsə, onu da insanlara tövsiyə eləyirəm Allahın izni ilə. Baxın, görürsünüz. Çörəklərdən rahatlıqla gəlib əldə edə bilərsiniz. Kinoa toxumundan hazırlanmış çörəklərdən. Sonra burada qəşəng kapsullardır. Bax, qadınlar məsələn üçün adət dönəmini rahat keçirmək üçün Viteksondan istifadə edə bilər. Utindi yağıdır. Sonra utindi kapsulda var burada. Baxın, hər şey var. Şam qozası bəhməzidir, tut bəhməzidir, keçi boynuzu meyvəsidir, bəhməzdir. Təzə burada məhsullar var, baxın. Yaşıl zeytundur, qara zeytun əzməsidir. Baxın. Təzə gəlib məhsullar, kompotlar var burada gözəl. Ballar. Bax, hazır burada məzunlar var, ballarımız çoxdur. Dazotu yağıdır mədə bağırsaq sistemi üçün. 3 dəfə 1 çay qaşığı. Baxın, görürsünüz. Yeməkdən əvvəl. Maşallah hər şey var. Yəni ki, düzdür, çox Hər şey. görməyəcək. Hardasa 15 gün, 20 gün, amma Füzuli Həkimin kitabını da əldə edə bilərsiniz, Çarəsiz qalma kitabı. Bir də bir şey deyim, fitoklubların ünvanları mən qeyd eləmək istəyirəm inşallah. Demək, Koroğlu metrosunun bu metrosunda olan fitoklubdayım bu dəqiqə. Sonra Həzəsunalda var, metroya yaxındır. Yasamalda Günəş Petrola yaxın ərazidə var. Sonra Azadlı metrosu yaxınlığında var. Sumqayıtda var. Nərman Nərmanovda var. İnşallah. Demək, sonra rayonlarda Gəncədə var, Bərdədə var. Balakən, Zaqatala, Şəkidə var. Göyçayda yox. Ağdaşda var. Kürdəmirdə var, Qubada var. İnşallah demək 28-də də bu yaxınlarda açılır. Artıq hazırda demək olar 28-də var, olacaq. Sonra inşallah Mingəçevirdə açılacaq, Lənkəran ərazisində açılacaq. Yəni gələcəkdə açıla gedir. Belə ola bilər ki, indi yadımdan çıxan da oldu. Güman edirəm ki, yadımdan çıxan olmadı. Belə Allah bütün xəstələrə şəfa versin, yardım eləsin. Yəni ki, məhsullara etibar eləyin, hamısı təmizdir, narahat olmayın. Mən istifadə edirəm və sizə məsləhət görürəm ki, istifadə eləyəsiniz. Mən ümumiyyətlə gözümlə gördüyüm açıq şəkildə olan bitkilərə üstünlük verirəm. Məsələn üçün bu belə deyim də bağa yarpağıdır, gözümlə görürəm. Giz tikəndi gözümlə görürəm, istifadə edirəm bunlardan. Və sizə də tövsiyə edirəm. İnşallah. Bax, bənövşə bitkisi, bənövşə otu çox gözəl, bəlğam gətiricidir. Alıb istifadə edə bilərsiniz. Belə, sağ olun, var olun, minnətdarım.